8228 uğurlu SMS kampaniyasının növbəti şanslı iştirakçıları bəlli oldu. Bu 7 nəfərdən hansının 1000 manat, hansının isə avtomobil qazanacağı bir az sonra keçiriləcək loteriyada müəyyənləşəcək. 5 uşaq atası. Keçən il oynayanda elə bil ki oynadım, alınmadı. Bu dəfə yenə də dayanmadım, oynadım. Səyahətdən düşdüm, telefon açdım, SMS gəldi. O SMS nəticəsində də mən də 8228-ə SMS göndərdim, yəni cavab göndərdim. İkinci dəfə bu kampaniyada iştirak edirəm. İnşallah qismət olsa avtomobilin başındayım. Avtomobil qazanmağı isə ən çox Arif bəy arzuluyor. Çünki avtomobil qazansa xəstə uşağını müalicə etdirə biləcək. Mənim xəstəm var. Yəni avtomobil olsam da onu satıb o pulu o uşağın sağlamlığı üçün istifadə edəcəm. Musa bəy ilə Nihayət xanım cəmi 1 SMS-lə, Arif bəy isə 3 SMS-lə qalib olub. Cəmi 1 SMS göndərib qalib olmuşam. İlk dəfə də iştirak eləyirdim. 1 SMS-lə qalib oldum. Ardıcı olaraq üçüncü ildir bu kampaniyada iştirak etmişəm, iki dəfə 1000 manatın qalib olmuşam. Artıq qalibi müəyyən etməyin vaxtıdır. Avtomobilin sahibi bəlli oldu. Maşına hər kəsdən çox ehtiyacı olan Arif bəyin şansına qırmızı top çıxdı və o Toyota avtomobilinə sahib oldu. Əvvəl də mən qeyd elədim ki, yəni xəstəmiz var. İnşallah, yəqin ki, xəstəniz duracaq ayağa. Mən onun müalicəsi üçün lazım gəlsə avtomobili satacağım. Arif bəylə ilk həftənin qalibi İbrahim bəy Toyota Corolla avtomobillərinə qovuşdular.